Hələ ötən saylarımızın birində sizə hamilə qadının açıq cərrahiyyə üsulu ilə üzərində əməliyyat keçirilməsi haqqında məlumat vermişdik. Bu günlərdə 36 yaşlı qadın tədris cərrahiyyə klinikasında körpəsini nəhayət ki dünyaya gətirib. Kesəriyyə üsulu ilə doğulan oğlan uşağının çəkisi 3 kg 600 gram, boyu isə 49 cm-dir. Əməliyyatı həyata keçirən ginekologiya şöbəsinin müdürü Turab Canbaxışovun sözlərinə görə, hamilə qadın doğuşdan bir həftə əvvəl xəstəxanaya yatırılıb. Bir həftə ərzində onun üzərində doğuşa hazırlıq prosesi aparılıb. Uşaq əvvəlcədən planlaşdırıldığı kimi kesəriyyə əməliyyatı ilə doğulub. Əməliyyatda təcrübəli anesteziolog, kardiolog, kardiocərrah və ginekoloqlardan ibarət böyük bir həkim briqadası iştirak edib. Qeyd edək ki, qadın 3 il əvvəl aorta qapaq stenozu problemi ilə həkimlərə müraciət edib. Xəstədə ürəyin aorta qapağının protezləşdirilməsi əməliyyatı icra edilib, mexaniki klapan yerləşdirilib. Əməliyyatdan sonrakı dönəmdə hansısa bir problem yaranmayıb, lakin qadın hamilə qalmaq istəyib. Qadın elə bir qüvvədir ki, elə deyir, bir evladım varsa qoy, tək olmasın, onun bir sonrası böyründə ya bacısı, ya qardaşı olsun. Həkimlər buna etiraz edərək hamiləliyin ona əks göstəriş olduğunu, dölün salamat qalması ehtimalının çox az olduğunu izah ediblər. Buna baxmayaraq, özü də həkim olan qadın hamiləliyə qərar verib. Hamiləliyin gedişatında isə xəstənin vəziyyəti qəfildən pisləşib, mexaniki klapanın trombozlaşması aşkarlanıb. 6 ay tamam idi, 7 ayına keçəndə yəni klapan çıxdı, stroydu. Bu cür hallarda tək çıxış yolu yenidən əməliyyat olunması olduğu üçün qadın təcili əməliyyata alınıb. Onun bədəninin hərarəti düşürülüb, ürəyi dayandırılıb və süni qan dövranına qoşulub. Bu cür əməliyyatlarda dölü itirmək təhlükəsi çox böyükdür, lakin əməliyyat uğurla keçib. Həm ananı, həm də dölü xilas etmək mümkün olub.